Əsa Teatrının hazırladığı an tamaşasının təqdimatı olub. Tədbir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində baş tutub. Bu tamaşa mərkəzdə təqdim edilən ilk səhnə əsəridir. Biz bugün çox möhtəşəm şəkildə an tamaşasının premyerasını, ikinci belə deyim, 2 ildən sonraki premyerasını həyata keçirdik. Əsa Teatrı ənənəvi olaraq bildiyiniz kimi artıq 6 ildir fəaliyyət göstərir və inklüziv fəaliyyətlə məşğuldur. Tamaşalar da inklüzivdir. Molière'in xəsis əsərinin motivləri əsasında hazırlanmış, modern quruluş verilən an tamaşasının yaradıcı heyətinin bir hissəsi əlilliyi olan şəxslərdir. 2 ilə yaxındır pandemiya səbəbindən. Teatrlar bağlıdır və biz də səhniyə çıxa bilmirdik. Artıq 2 ildən sonra ilk dəfədir səhniyə çıxırıq və təbii ki, biraz həyəcan var və bu ilk səhniyə çıxdığım həyəcan qədərdir. Hər kəsə bütün Əsa Teatrının aktyorlarına uğurlar arzu edirəm, inşallah yaxşı olar. Qeyd edək ki, tamaşanın təqdimatında hökumət rəsmiləri, millət vəkilləri, mədəniyyət xadimləri və ictimaiyyət nümayəndələri iştirak edib.